Hürmetli vətəndaş, mən sizə Amerika Cumhuriyeti münasibəti doğrusu sözləb gəliyətimiz, vəziyyət doğrusu sözləb gəliyətimiz. Siz biz bəlkə oylamağan yerdən yeni-yeni siyasətlər otdurğa çıxıb atıdı. Amerika Qoşma Ştatlarının siyasəti şunda otdurğa çıxıb atıdı. İkinci dünya urişidən kin taki bugün gün keçə bolğan arlıqda atom, yadro quralları, raketa quralların tərəqqiyatı və bu məsələdə Amerika ilə Eyni çağda sabıq sövütlər, kiyinki erken demokratik sövütlər xuddu oxşar. Hazırlıqçı raketa qurallarını, yadro qurallarını çəkləş doğrusu sözləşib gəldi. Toxtumay sözləşib gəldi, yuqurqıdək şərtnamını imzalıqan idi. Bugün, tuyuqsuzla, 1987-ci il şu vaxtki Amerika Qoşma Ştatlarının Reagan hükümeti ilə şu vaxtki Sovetlər, sabıq Sovetlərin başlığı Qorbaçov əfəndi otdurusu tüzülgən şərtnamə raketa qurallarını çəkləşməsindən otduru müsafirlik raketa qoralları və otduru qısqı müsafirlik raketa qurallarını çəkləş doğrusu kilişimdən çəkinib çıxdı. Biz yox qorqillik siyələrimizi gördük, görüb etdik. Mən noxtalıq yələn siləgi diqqət qılınlar dedim, hürmətlik vətəndaş. Demək, hazır gəb əmdə Biz Rusiya ilə Amerika şərtnamı imzaladıq, siyasət bəlgilidik. Hər qatın uçuruşlərdə, söhbətlərdə boğanda raketa qoralları, yadro qorallarının keniyib geçişinin aldığını eliş doğrusu sözləşib gəldik. Ləkin cüngu bunun sırtını durub gəldi. Biz üzümüzü çəkdik. Məsələn, Amerika yadro qoralları bu üçə Rusiyanı çəkildi. Rusiya yadro raketa qoralları bu üçə Amerikini çəkildi. Biz tərəqqi qılıramdıq. İki dövlət şərtnamı imzalab, iki dövlət oxşarşı 2700-dən raketanı köydürüb taşıldıq. Cüngu hazırqıcı izçil tərəqqi qılıb gəldi. Tərəqqi qıldırıb gəldi. Bugün əndə raketa şərtnamısı çəkinib çıxış. Hazır gərçə Prezident Trump nəx otdurğa qoymusumu, nərdən turub, cüngu qandaq miyəcəsən, kirəmsən, kirməmsən. Sən kirməsən, bəlməydi. Əndə raketa qurallarını çəkilən şərtnamı imzalaşqa Rusiya, Amerika, cüngu. Üç dövlət, sən cüngu dünyadaki çox dövlət. Sən atom qurallarına iqi dövlət, sən bunun kirmisən bombaydı. Kirmisən xalqara qaydıda, xalqara dairisi əxlaq ötkülüdür mü ütənməyəsən? Başta dedik o, cüngurət qılanmaydı dedik, qaydı sözdə bir ütənməydi bu yoldan dedik o. Kirəmsən, kirməmsən, demək işini mi boldan da? Bəz vətəndaşlığı sözlüdük ki, 7-ci ayının 6-cı günü, Amerika Qoşma Ştatları 3-cü qıtım Rusiyaya tamajını bəcə qoyuşun çəkarlıdır. 7-ci ayının 16-cı günü Amerika Qoşma Ştatlarının prezidenti Trump ilə Rusiya Federasiyasının prezidenti Vladimir Putin xeyli sinkədə uçuraşdı. İşlər kəyni-kəyindən bəsbiləvədi, cümətkən dedik, şunundakı 9-cu ayının 11-ci günü çox Vladivostokdə Vladimir Putin Yıraq Şərq İqtisad Münbiri də yığın təşkil idi. Bu yığınqı Rusiyanın, o cüngunu keçirinlə, reis Xi Jinping badiyo, ləkin dərhal aldırab qaydıb getdi. Bu xəbərlə aldınlardan bir-birləb ötdi. Hazır tərtib mışındaq kilovatı binin demək ki, boğunum, bu dövlətlər otdurusudaki münasibətlər, məyli tarixi münasibətlərini, real münasibətlər işçi götürüb qırsın, Yəki bir tərəf qılış cəhətdə, tarixi münasibətlərini real bir tərəf qılış cəhətdə, hazırqı real münasibətlərini elib kirgən alətdə bolsun. Yəki real münasibətlərini hazır tarixdiki münasibətləri bağlab çəndiyorsun, axırı nəqi gəldi, axırı işki dövlət, nəmə dedik baya, işki cümlə misra dedik ki, bəz ortaq köngül bülüdüqən məsillədə Rusiya Federasiyası ilə Amerika Qoşma Ştatları istifaqlışımız, həmkarlışımız dedik. Gəb otduruğu çıxdı Turan əpəndi, əndi konkretliği, yəni konkretliği, məsələn, tarixi məsələni aldığımızda elib biliş məsələsində konkretlik və növətdik siyasiyyətdəki konkretlik. Əndi hazır cüngu Amerika Qoşma Ştatları otdurusudaki soğudu orişi tərəqi qilinmiş yəkildi. Bir həbdilətim buldum, yəki 3-4 gün buldum, hazır toxtab tutu deyilək, çünki Hazır aldığımızda 11-ci ayının 6-cı günü Amerika'da sayılan bu otdur məzgillik sayılan bu. Şundaqla hazır 11-ci ayının 6-cı günü 1-ci dünya vuruşu ahırlaş qaldığının xatırı günü.
60 netçi devlet Fransiyanın Paris şehrine cem buludu. Bu yığınca, bu cem buluşka, bu hatırlaşka Amerika Koşmuş Ştatlarının Prezident Trump efendi var idiyken, şundakla Rusya Prezidenti Vladimir Putin'in Paris'i kilidiyken, bu işki devlet rehberi Paris'de uçuruşunda kaldığını, hazır Amerika Koşmuş Ştatlarının devlet bir hatarlığı meselesi John Bolton, Moskova'da çakal. Demek yani bir yerdeki diplomatik uğurlaştırış karat durun vatandaş değil mi? Biz bir yerdelik eğizden çıkıp atan belgelenen sorularda sözlüğü atan sözlerini mi tetkik kılıp atamız? Şundaklı siz devletle münasebetindeki bazı kelbi münasebetindeki tertip bir karan. Bu mesele halkılıkı sorulay neydi kan mesele? Eğizde değilmeydi, metbuatı çıkmaydı, çıkıdı. Lakin bu doğruda bir de mi değilmeydi, muhbur sözlümeydi. Onu siz, biz bu simbolluk münasebetlerle siz bilen biz özümüz tetkik kılıp alımız, sözlep alımız. Yani siz gibi biz, biz gibi siz konuşturursunuz bunu mesela alaylı. 11. ayın 6. günü Paris'de şirket devlet rehberi uçuruşuz Paris'de. Amerika Birleşik Devletleri'nin prezidenti Trump ile Rusya Federasyası'nın prezidenti Vladimir Putin. Şimdi bunun da ikinci o. Mesela Allah kaçan ben sizlere sözüldüm liseyde 11. ayın 29. günü Argentina'daki 20 devlet başlıkları yığını da Prezident Trump ile Cungun'un reis Xi Jinping uçuruşu da. Hazır Şitao, Şitao programmısı mesela, Fadi Gonçular Şitao programmısı, niye mi dedi hazır bir mavzu? Değerlap eçikamadım ki, lerketim eçikamad, niye mi dedi Şitao? YouTube'a koyup begen programmısı, niye mi dedi? Hazır Cungu Kompartiyası, özünün ahiretteki, yani ahiret küllürüge teyyarlak kılıp atadı. Hazır o nezirikçiler, Hıhtay'ın obzorçiler, arka arkadan hazırlığı sözlep kilovatıdı. Lekin siz biz kütken özgürüş devrigi kirelmeyi batıdı Cungu. Bunun sırrı nedir? Mesela biz tekazza bulavatımız Cungu'da siyaset ve devlet ictimai tüzüm sahası bir zor özgürüş boğan günü Hazar Uygur halkı. Uygur halkı. Ah gönül Uygur halkı. Kolu değişti mi yok? Hatta bir kadar meniş hukuku mu yok Uygur halkı tartıp atkan gün biz kompartiyanın halakti bilenle ahırlaşamdı diye yege sual koyup gelip atırız. Çünkü hazır halkara cemiyet her yoldan tosap geldi. Halkara cemiyet hem deydiğini depo oldu. Ötken hemen sizki sözlü geldi, liksiyeli sözlüdüm. Turan efendi isimiz var mı ki? Cungun'u mesela yeni cihangırlık dedi, yeni müslümlükçilik dedi ve kata sınav verdim. En ahırda kalıp kalkanı fakat pulunu kontrol kılgıcı devlet. Hazır Amerika Koşmuş Ştatlarının Maliye Ministerliği pulunu kontrol kılgıcı devlet de ataştın. Moşu hukumu tabiri ve şerhi bir işten ceryanını mı, tertiplerini mi özgürtü atıdı. Çünkü Amerika Koşmuş Ştatlar yakında bu devletlerini cekalıdı. Bunu kontrol kılgış devletlerini. Lakin Cungun'u kırgızmıdı. Onu sınav tarihçisi bir tarafı elip koygandı. Şimdi yakından bunu iki günden biri. Evvel bu şart ne? Şart ne? Şart ne? Bunu özgürtmüş devlet deydiğin şart ne? Bunu kontrol kılgış devletleri deydiğin şart ne? Özgürtimiz. Bunu da kırganda Cungun bu akıbetten kutlanmaydı. Bu doğrudu torbetler ne mi değildiyse Turan efendim. Pulni kontrol kılgıcı devlet degen Katar'a kırgızış degen gep. Fışkanda kitap atkan maşininin, maşinini kitap atkan gazlı şahamalı üzüp kuyuş degen gep. Şu derci gelip gel. İhtimal bunun da Amerika Koşmuş Ştatları oyluşudu. Bundak ciddilik bilen Cungun'u bunun elip kürüsü Cungu iktisadı şundakıl toktap kaldıgan halkı kilip kaldıgan bolsa bir yerde 1 milyard adam kusak ve kuvatıdık bu devlet şundak emas mı? Peki Amerika bu halıktı mı oylamayı koymaydı. Bırak Cungu zaten kandaklaşı kere şartla koyulup oldu. Alt şartı biz söz silahı sözle oldu koyulup oldu. Gepnin nigizi poskallısı ne kuvat? İctimai tüzümünü özgertsen, siyasi tüzümünü özgertsen. Eninden ki sen halkara cemiyet ile sözü şeyleysen. Ahırda ben Douglas Paul efendinin sözü ne mi dedim? Sana hazır, çüş. Ya ki üzengi de tohtap kılış. Ya ki teslim buluştun şehirlerinde oturup koyuşka mı vakit yok? Geptin menisi ordunu da turupla sestirdi. Halkara cemiyet seni
ordumuz turup da sessiz. Attın sen şart koyman da üzengizi turup ona mı ruhsat yok? Müşeye geldi, bir hudalın Amerika hoş müştahatlarına medet dileğimiz. Ahırda birinci olup, bana 20. günüden başlayıp, Amerika devlet bir hatarlıgı meselesi John Bolton Moskova'nı ziyaret kıgandım başlayıp, neyme dedi, Amerika, Rusya, Federasyası kumul bölgen meselelerde hem kardeşimiz dedi. Hürmetli devlet rehberleri. Hürmetli Rusya Federasyası'nın Prezident Vladimir Putin, Prezident Vladimir Putin, Rus-Xitay şartnamesi bekar kılıdgan. Birinci katımlık şartname, ikinci katımlık şartname bekar kılıdgan vakit geldi. Biz Uygurla 20 milyon Uygur takazzalı kılan kütüb atımız. Yakında tor biti kagen bir YouTube koyup birilgen bir filmle değildi ki, muş işlerine, mesela Uygurlarını bastırışını, hazır yigiviliş lagırları kamaşını, Prezident Vladimir Putin anlap, üstelgi muşlap ordunu kopup duğu degenini anladı. Bu haberini kiler getirimde teyyarlap giley. Yani o sözünü bir anlap bakay. Yani YouTube'u belirleyen nesil tepsiliye anlıkla bulmayı diken ki yetişemeyi diken siz. Şunu da kosum elip giley. Muşa peyt geldi Prezident Vladimir Putin. Cungu Rusya şartnamesi. Kaçan bikar kılınıdır.